Hər vaxtınız xeyir olsun, dəyərli Azərbaycanlılar, sizinlə mən müstəqil jurnalist, siyasi bloqer Orxan Ağayevəm. İstəyirəm İlham Əliyevin Kəlbəcərə getdiyi anları bir-bir şərh edib. Və İlham Əliyev Kəlbəcərə gedib poz verir, bax beləncə şəkil çəkdirir Mehriban Əliyeva ilə, dırnaq arası vitse prezidentlə və Azərbaycan xalqının güya ki, bunlar rəğbətini qazanmaq istəyirlər. İlham Əliyev e, elektrik yarımstansası açır Kəlbəcərdə. Nə bilim tunel açır Kəlbəcərdə. Bəs məcburi köçkünlərimiz niyə bu günə kimi öz yurdlarını ziyarət eləmiyiblər, İlham Əliyev? Sərin bu elədiklərin korrupsiyadır. Biz bilirik ki, sən əgər bir yerdə nəsə açırsansə, bu korrupsiya əməlidir. Çünki sən cinayətkarsan. İlham Əliyev bu günləri Azərbaycan xalqına barmağına çox üzr istəyirəm Azərbaycanlılardan. Sarıyaraq həqiqətən də bizlərlə dalğa keçir. Çünki İlham Əliyevin verdiyi orada bəyanatlar biz Zəngəzurə qayıdacağıq. İlham Əliyev sən birinci Xankəndinə qayıt. Sən birinci Ağdərəyə, Əskərana, Xocavəndə, qan yaddaşımız Xocalıya qayıt. Ondan sonra sən Zəngəzurə qayıdarsan. Bizim bu günləri 44 günlü müharibədə casıb balalarımız, gedib şəhid olanlar, qəzi olanlar. Sən onlara baxmırsan, onlar baxımsız vəziyyətdədir. Sən bu günləri gedirsən Qarabağə, Kəlbəcərə Putin'in bələdiyyə göstərişi ilə. Sən Azərbaycan xalqına inandırmaq istəyirsən ki, bax mən işləyirəm, mən xalq üçün çalışıram, amma sən xalq üçün deyil, sən öz cibin üçün çalışırsan yanında oturan Mehriban Əliyeva üçün çalışırsan, öz balaların üçün, nöbələrin üçün çalışırsan. Məgər Azərbaycan xalqına nə sənin bir faydan var mı? Sən bülləri orada tunel tikirsə tək və o tunel e, Bakıdakı tunelin ağqibətindən dönəcək. Yarım milyon ora xərcləmişdiniz Bakıdakı tunelə. Biraz da burada xərcləyarsınız və kanalizasiya sistemi tamâm çökəcək. Bu da sizin işiniz. Sizi bilmirik be? Yoxsa tanımırıq? Büllərə hər bir Azərbaycanlı əgər Qara ə, Qarabağa getmək istəyirsə, belədiyə də turlar artıq açıblar. Qarabağa getmək 35 manatdır, 50 manatdır. Adamın biri hoteldə qalmaq 200 manatdır. İlham Əliyevin biznesidir də, genişləndirir, şaxhalandırır. Azərbaycan xalqı da bəs olmamış kimi ha oraya biz qələbə qazanmışıq Gidey, baxaq, görəy, köylə, gedib baxaq görək könə yurd yuvağumuzdan nə qalıb gedib baxıraq ki o köçüb yurdu qalıb heç nə səhralıq darmadağam tamam bəs şada şallar hələ gedib öz evlərini ziyarət edə bilmədisə onlardan icazəsiz onların evini söktün İlham Əliyev 3 dənə aeroport balaza bir Qaraqabağda nəyə lazımdır? İlham Əliyev. Məgər bu korrupsiya faktları deyilmi? Hə? Kimə gəlirsən bu cüruğüştüklər, İlham Əliyev? Azərbaycan xalqının pulları ilə kişi olmusunuz. Azərbaycan xalqının pulları ilə adam olmusunuz. Və bümlərdə Azərbaycan xalqını bucür aldatmaqla məşğulsunuz. Amma gəl bax. Gör Azərbaycan xalqı hansı vəziyyətdə yaşayır? Sual edirəm sənə İlham Əliyev. Dirsəkçi səni xalq seçib də. Əgər səni xalq seçibsə, niyə görə bir dəfə xalqın qarşısına çıxmırsan? Təmiz xalqın ha? O pulla öyrədilmişdər. Çox üzr istirəm ifadəmə görə. Məmmədanından bluten çıxmışdər. Onlardan getmə rahat söhbət. Təmiz xalqın qarşısına niyə çıxmırsan İlham Əliyev? Niyə çıxıb xalqa hesabat vermirsən ki? Necə oldu Xankəndi? Necə oldu Daşaltı? Nəyə görə ruslara verdiniz buları? Hə? Niyə bu qədər Azərbaycan xalqını aldatdın? Tolladın. Balalarını verdin Qırğına, öldürtdürdün, şəhid elətdirdin. İtkin düşürtdün. Qazı elətdirdin və indi də onlara baxmırsan. Mağjar, sə ali başkomandansanmı? Aldıcə, əyninə giyindiyin o formaçı var, sən onu belə haqq etmirsən. Çünki sən hərbidə olmamısan. Çünki sən fərarisən. Sən o formanı giyinməyə layiq deyilsən. Sən bu günləri dedik Kəlbəcərdə, Laçında şəkil çəkdirə bilərsən, poz verə bilərsən, amma sən bir qaltılsan, sən bir canısən. Çünki Tərtər -tər işində bizim əskərlərimizi zorlayıblar, öldürüblər, zabitlərimizi zorlayıblar, öldürdürüblər və bəziləri də qalıb əskərlərimizdən, zabitlərimizdən həbsxanada. Sən bu cinayət işini açmaq istəmirsən, sən bu cinayət işi ilə məşğul olmaq istəmirsən. Verirsən həmşəki kimi Boyunov ardına. Çünki sən öyrəşmisən. Sən yük götürən adamsan, İlham Əliyev. Əgər səndə vicdan, namus, qeyrət olsaydı, bax o insanların məsələlərini həll edərdin. Səndə vicdan, namus olsaydı, Kəlbəcərin 30 kəndini azad edərdin, hansı ki, büllər işğal altındadır. Yalandan xalqa burda nömrə gəlmə günə. Neye göre bilimleri çıxıb insan kimi insanlara çatdırmırsan ki, həqiqətən də sən yarımçıq qələbə kazanmışsan. Sən yox ha. Yani bizim ordumuz. Çünkü senin kimi dibil İlham Aliyev emir verir bu orduya. Bizim Cengaverlərimiz Xankəndiyə digilmişdi, daşaltını da götürmüşdü. İmkan versin, biraz da qabağa gedərdilər. Bütün torpaqlarımızı da işğalqan azad elərdilər. Amma sən kətirdin öz ağanın ordusunu saldın Qarabağ'a və keç partiyan minanı atdın Azərbaycan'a. Buna baxsa baş verəcək. Biz ruslarla açıq müharibə aparacağıq. Çünki onlar xoşluğla bizim torpağdan çıxmayacaqlar. Biz də məcburuq ki, müharibə elan eləyək. Amma onda sənin üş dövrün olmayacaq, satqın. Sən Azərbaycan xalqını bax burda üş satmısan. Əvvəl bilirdin ki, Erməni ilə savaşırsan, Rus onu maliyyələş maliyyələşdirsə də, indi bilirsən ki, sənin açıq-açıq həm rus Hamda Erməni sənin torpağında da. Gəl indi bunları qov. Bəşə yalan deyirəm İlham Əliyev. Bəlkə də sənə şəraitləm. Hə? Və Niaser Paçacan xalqının balalarını apardın, verdin gudaza. Hardadır öz balan? Niyə getmədi müharibəyə? Hardadır məmurların balası? Niyə müharibə vaxtı müharibədə olmadılar? Hə? Nazirlərin balası onu. Azərbaycan xalqındadır günah. Bilirsiz niyə? Süç halda günah var ki, öz şahidinə sahib çıxmadı, öz qalasına sahib çıxmadı. Başqa bir millətdə olsaydı bu, çoxdan o prezidenti zibil qutularına atmışdılar. Nə qədər ki biz mitinqlərə çıxmayacağıq. Nə qədər ki biz öz haqqımızı istəməyəcəyik. Bax bu gördüyünüz şəkildə olan insurlar star onun xanımı istər də İlham Əliyevin özü çünki Mehriban Əliyeva ona görə tənqid edirəm, təqdir edirəm ki, vicə prezidentdir. Və əgər vəzifə daşıyırsa, o adam təqdir doluna bilər, tənqid doluna bilər. Yəni bunlar Azərbaycan xalqını düşmənləri idilər. Həm Mehriban Əliyeva, həm də İlham Əliyev. Əziz Azərbaycanlılar, bir çıxış şoloğumuz var. Orda qazılarımıza dəstək verməklə, şəhid ailələrinə dəstək verməklə bu rejimin sonunu gətirmək lazımdır. Onlarla birlikdə həm şəhid ailələri dəstək görməlidir xalqa, qazi ailələri, qazilərin özləri və bu rejimi devirməliyik. Bu rejimi devirib tarixin zibilliyini atmalıyıq və yeni Azərbaycanı yeni səhifədən başlamalıyıq. Çünki Azərbaycan xalqı ən yaxşına layiqdir. Azərbaycan xalqı neftdən də, qazdan da gələn gəlirə sahib olmalıdır. Kəlbəcərdən çıxan qızılara da sahib olmalıdır. Bu xalqın haqqıdır. Bu xalqın təbii sərvətləridir. Amma İlham Əliyev, sən o təbii sərvətləri eləmisən, öz atanın mülkü, Mehriban Əliyevə də həmçinin. Beləliklə bu xalq quldur. Siz də bunu padşah hansınızsız. Amma əksinə olmalıdır bu. Siz qul olmalısınız, xalq da sizin padşahınız. Əz Az Azərbaycanlılar, bəyənin, paylaşın. İlham Əliyev satqındır. İlham Əliyev yarımçıq qələbə qazanıb, özü də qazanmayıb. Azərbaycan ordusu qazanıb. İlham Əliyev Azərbaycanın kasıb balalarını qüdəza verəndir və terroristdir. Bilərək də Azərbaycan əskərlərini koordinatlarını verdirən Nəciməddin Sadıqov bu günlər azadlıqdadır, onu da həbs elətdirmir. Sanki bu insan Azərbaycanlılardan qisas alır. Öz nənəsinin o Ermənlilərin küləyini qəsd eləyən babasının qisasını alır. Bəli, bunun qanı heç vaxt Azərbaycan qanı ilə eyni gələ bilməz oların xəmri andranikdan yoğrulub ona görə. Təşəkkür edirəm. Əgər video xoşunuza gəldisə, bəyənmə düyməsini basın. Əgər video xoşunuza gəlmədisə, dislayk eləyin. Fun TV-də qalın, bura çox maraqlıdır.